Rövşən, sən bir sual verim də. Buyur. Sən bu inanırsan ki, yer kürəsində elə bir aparat ola bilər ki, o aparatın köməyi ilə sən keçmişə də gedə bilərsən, gələcəyə də gedə bilərsən. Ola bilər, amma mən inanmıram. Çünki fantastik hadisələrə inanmıram, real hadisələrə inanmıram. Yəni deyirsən ki, sübutu yoxdursa inanmıram da. Sübutu yoxdur məncə. Maraqlı bir şey tapmışam, məlumat. Aha. Yəqin sən də maraqlı olar. Olar. Qulaq asın bax. Deməli, Daily Mike ləqəbli Mike Markov 1990-cı illərin ortalarında əşyaları ışınlaya bilən cihaz hazırladığını iddia edən Missouri ştatından olan bir gənc olub. O deyirdi ki, qurğu dəyişdirilmiş Yakob nərdivanı Jacob's Ladder prinsipi əsasında işləyir. Aparat. Onun sözlərinə görə kiçik əşyalar, bəzən hətta heyvanlar belə bir anlıq yox olur. Sonra isə başqa bir yerdə yenidən peyda olurlar. İnsanlar düzdür heyrətə gəldilər. Kim buna dəli dedi, kimi həqiqətən də inandı buna da. Deməli, sən təsəvvürlə ki, keçmişə gedər, yəni səni keçmişə və gələcəyə aparan bir maşın icad olunur. Cihaz daha çox enerji tələb etməyə başlayanda hadisələr təhlükəli macirəyə yönəldi. Mike yerli elektrik stansiyasından 6 ədəd iri transformatora uğradı və bunun da bir çox adamın gözə ala biləcəyi ciddi bir risk idi. Nəticədə təxminən 60 gün həbsdə qaldı bu adam. Həmin adam. Hə, həmin adam. Və şərti azadlığa buraxıldı. Buna baxmayaraq, o məşhur radio proqramı Cast to Cast verilişinə qatılaraq təcrübələri haqqında açıq şəkildə danışdı. Ölçüdən əl çəkmədi. Yəni, əl çəkməyib bunlar. Deməli, zaman və məkanla oyun. Mike iddia edir ki, onun maşını zaman və məkan manipulyasiya edə bilir. Bəziləri ona inanır, digərləri sonra yenə də dəli bilirdilər. Və sonra isə 1997-ci ildə bu adam anidən yoxa çıxır. Uzun zaman görsənmir. Və bir müddət sonra yenidən şayələr gəzməyə başlayır ki, bu adam yenə də peyda olmur. Düzdür, fakt gözü ilə, elə sübutla olmuyor ki, bunu görən. Amma adam bu yoxa çıxıb. Həqiqətən mi onu icad elədi, həqiqətən mi keçmişə və yaxud gələcəyə getdi, indiyə kimi sirr olaraq qalır. Maraqlıdır.